2014-cü ildə mən banka girib, sahibkar kimi 15 min pul götürmüşəm, tikinti salmışam. İndi mənim bugünkü gündə torpağımı alır. Kadrlarda gördüyünüz bu şəxslər Şamaxı rayon icra hakimiyyətindən şikayetçi olan rayonda heyvandarlıqla məşğul olan fermerlərdilər. O fermerlər ki, uzun illərdir doğulub boya başa çatdıqları Şamaxıda heyvandarlıqla məşğuldular. Üstəlik də heyvandarlıqla məşğul olan bu sahibkarların hər birinin əlinə 10-15 ailə baxır. Yəni, təkcə bir fermerin təsarifatı məhv olarsa, 100-150 insan az qalmalı olacaq. Heyvandarlıqla məşğul olan bu sahibkarlar Şamaxı rayon icra hakimiyyətinin qeyri-qanuni hərəkətlərindən şikayətçidirlər. Onlar bildirirlər ki, sözün həqiqi mənasında Şamaxı rayon icra hakimiyyəti fermerlərə divan tutur. Onların torpaqlarını qanunsuz olaraq əllərindən almağa çalışır. Belə ki, heyvandarlığın inkişaf etdirilməsi üçün Şamaxı rayon icra hakimiyyəti ilə sahibkarlar arasında bağlanmış müqavilə vaxtından bir neçə il əvvəl qanunsuz olaraq bir tərəfli qaydada ləğv edilib. Sahibkar İsmail Nağıyev bildirir ki, 2008-ci ilin mart ayının 13-sində Şamaxı rayon icra hakimiyyətinin 38 saylı sərəncamı ilə 260 hektar qış və 80 hektar yay otlaq sahələrini 15 il müddətinə icarəyə götürüb. Lakin 2023-cü il mart ayının 13-sində bitməli olan müqaviləni Şamaxı rayon icra hakimiyyəti torpaqların dövlət ehtiyacları üçün alınması haqqında Azərbaycan Respublikasının qanunun tələblərinə zidd olaraq 2016-cı ilin noyabr ayında ləğv etmişdir. 1997-ci ildə Ulu Öndər Heydər Əliyevin uğurlu aqrar siyasəti sayəsində bu torpaqlar bizə icarəyə verilib. 1997-ci ildən biz burada heyvandarlıqla məşğuluq. Hal-hazırda Şamaxı rayon icra hakimiyyətinin 19 noyabr 2016-cı il tarixli 138 saylı sərəncamı ilə bizim icara müqavilələrimiz bir tərəfli ləğv olunub. Və hazırda tələb olunur ki, biz bu yerləri boşaldaq. Mənim müqaviləmin bitməyinə hələ 7 il, 3 ay, 13 gün müddət vardı. Qalan yoldaşların da müqaviləsinin bitməyinə 10 il, 12 il, 7 il, 8 il belədir. 100 hektar mənlə 2013-cü ildə müqavilə bağlı, cənab başçımız. 2013-də bağlı bir 2028-ci iləcə. 100 hektar torpağımı alır. Amma tikintimə 1 manat da olsa nə pul vermir, nə də torpaq vermir. Gedmişəm qəbulunda olmuşam dəfələrlə. Mənə deyir, get gözlə. Mavini var, Hafiz müəllim. Neçə dəfələrlə gedirəm, deyirəm, Hafiz müəllim, mənim işim nətər olacaq? Deyir, sən işin düzələn söhbət deyir. İndi mənim torpağım gedib, tikintim də qalıb havada. 78 yaşım var. Özü oturub fikirləşirəm bu görünən işlərə. Bizi nə icra hakimiyyəti sahibkar eləməkdir. Bizim Allah qəni-qəni rəhmət eləsin ulu öndərimizə. Bizi sahibkar eləyən o kişi olubdur. O kişi özü də bilirdi, nə qayırır. Əgər əkinçilik lazım olsaydı qış otlaq sahəsində, onu bizə əkinçilik kimi verərdi. Çünki bu torpağın üz qatında 5 santı yararlı torpaq var. Bu, əgər bir il əkilərsə, ikinci il heç bir məhsul verməyəcək. Bunu bizim o aidəti şəxslər var, onlar bilməlidir. Əgər bir il ora kotandaysa, 35 il o özünə gəlməyəcək. Susuz səhradır bura. Bunun altı şorandır. Sahibkarlar deyirlər ki, Şamaxı rayon icra hakimiyyətinə dəfələrlə yazılı və şifahi şəkildə müraciət ediblər. Lakin şikayət ərizələrinin heç birinə cavab verilməyib. Əksinə icra hakimiyyətinin Hafiz Səhzov adlı əməkdaşı sahibkarlara zəng edərək onları təhdid edir, təzyiq göstərir. Sahibkarlardan tələb edir ki, ya torpağı tərk edin, ya da başınıza oyun gətirəcəyik. Mənə dəfələrlə icra hakimiyyətindən təsirlər olunub. Hafiz Əzizov tərəfindən. Yatağı 3 saat çıx. Bəs satılmalıdır bu yataq. Kimə satım? Bilinmir. Necə təzyiq edirsiniz? Təzyiq edir ki, çıxmalısan. Sənin torpağın ucu gedib. Düşüb plana. Tikintiyi də deyir, sök ya da sat deyir kiməsə. Mənim devlətdən deyirəm, yaxşı, mən sökim gedib. Mənim 400 baş xırda buynuzlu. 30 baş iri buynuzlu. 3 baş ailə. 2 baş başsız qadın. Bunu necə dolandıracam? Sosialı yox, pensiyası yox. Devlət bankından mənə sahibkar kimi 30 min pul təklif olunub, gedib götürmüşəm. O bankı hardan ödəyəcəm? Gənc sahibkaram, Yeni Azərbaycan Partiyasında fəal üzvüyəm. Bugünkü gün bu haqsızlıqlarla bağlı biz prezidentə, cənab prezidentimizə müraciət etdiyimizə görə bu rayonda bizim adımıza çıxardıblar müxalifətçi. Mən özüm Yeni Azərbaycan Partiyasının üzvüyəm. Heç bir
başka partiyanın da üzvü deyiləm. Biz prezidenta müraciət etmək nə vaxtdan olub müxalifətçilik? Prezidentə dəfələrlə məktub yazırıq. Cənab prezidentlə bu xalqın arasında hansısa qüvvələr var. Heç bir məktub gedib prezidentə çatmır. Hara məktub yazırıq? İnsan haqları ombudsmanda məktubu yollayır. Şamaxıya ki, Şamaxda araşdırılıb sizə cavab verəcək. Gündə bu cəmaata zəng eləyir. Ah, Hafiz Əzizov. Hafiz Əzizov atıblar ortalığa. Hafiz Əzizov, Hafiz Əzizov, Hafiz Əzizov, Hafiz Əzizov. Bizi gündə ora çağırırlar, bura çağırırlar, təzyiq eləyirlər. Şamaxı rayon icra hakimiyyəti fermerlərlə çəkiliş apardığımızdan xəbər tutaraq otlaq sahələrinə polis göndərməyi də unutmadı. Sahibkarları hədələyən polislər kameralarımızdakı görüntülərin silinməsini də tələb etdi. Bu başqa məsələ, qayıdaq mətləbə. Sahibkarların şikayəti ilə bağlı Şamaxı rayon icra hakimiyyətinin başçısı Asif Ağayevdən münasibət öyrənmək, qatıqdan tük çəkmək qədər çətin olduğundan icra başçısının müavini Ağa Mustafa Vahidovla telefonla danışmağa müəssər olduq. Ağa Mustafa Vahidov da nəinki suallarımıza cavab verdi. Ümumiyyətlə də bu barədə danışmaq istəmədiyini bildirdi. Ya bu sahədə mübahisə eləmək, Nazirlər Kabinetinin sərəncamı nə deməkdirsə, yəqin ki, sən bunu dərk edirsən. Mən deyirəm, ora mənə əlavə artırmam yoxdur. Ona görə də nə kommentari, nə müsahibə verməyin, nə halım var, nə fikrim var. Nazirlər Kabinetinin sərəncamı rayon icra hakimiyyəti borcudur, əməl eləsin. Biz də o sərəncamı burada əməl eləyirik. Yəni sahibkarlar torpaq... Sərəncamı yerinə yetirməsinə rayon icra hakimiyyəti əməl eləyir. Ağa Mustafa müəllim, yəni siz deyirsiniz ki, sahibkarlar torpaqdan çıxmalıdır bir mənalı şəkildə, elədir? Mən demirəm, Nazirlər Kabinetinin sərəncamı. Yaxşı, bəs torpağın təyinatı yenə deyirəm, dəyişdirilibsə bu adamlar özləri əkib becərə bilər. Bir şey elə də, sən iki olasın, dəqiqə başı pöyürüb, çöyürüb deyir. Sən deyirəm, Nazirlər Kabinetinin sərəncamı var, tutmuşam mən solusu var. Mən zəyə vurma bu barədə. Rayonun Quşçu kənd sakini sahibkar Heybət Ağa Yusifov deyir ki, icra hakimiyyətinə etdiyi saysız hesabsız müraciətlərdən birinə cavab məktubu gəlib. Lakin bu cavab məktubunda da icra hakimiyyəti qanuna zidd olaraq dırnaqarası sübutlar göstərməyə çalışıb. Belə ki, icra hakimiyyətinin 27 fevral 2017-ci ildə göndərdiyi cavab məktubunda qeyd olunur ki, Şamaxı rayonunun Padar massivində iri taxılçılıq təsərrüfatının yaradılması üçün Nazirlər Kabinetinin 23 sentyabr 2016-cı il tarixli 516S saylı sərəncamı ilə torpaqların təyinatı dəyişdirilərək dövlət ehtiyat fondu kateqoriyasına keçirilib. Ona görə də torpaqlar boşaldılmalıdır. Lap yaxşı. Ancaq məsələ bundadır ki, icra hakimiyyətinin qanunu torpaqlarından qovduğu bu sahibkarların torpaqları Padar massivində deyil, Şamaxı Küdrü massivində yerləşir. Bundan başqa, əgər torpağın təyinatı dəyişdirilibsə, sahibkarın özü əkib becərə bilməzmi? Bunun üçün sahibkarı torpaqlarından qovmaq, təsərrüfatını məhv etmək vacibdirmi? İcra başçısının bizə gətirdiyi əsas odur ki, 516 saylı sərəncamı əsasən, Nazirlər Kabinetinin sərəncamına əsasən güya bizim sərəncamlarımızı o ləğv edir. Yaxşı, biz onunla razı, hər şeylə razı. Bizim bu dəqiqə 105 təsərrüfat, Şamaxı rayonunda 105 təsərrüfat var. Fermer təsərrüfatıdır, hamısı heyvandarlıqla məşğul olan insandır. Hər bir yataqda 5 ailə var. 5 ailə var və o 5 ailə o heyvandarlıqla məşğuldur. Və hərəsində də 8-9 uşaq var. Haradasa 2000-2500 ailə işsiz qalır. O cümlədən 105 təsərrüfatda 250.000-260.000 davar var, qoyun var. Plus 2000-ə yaxın iş heyvanları var. 10.000-ə yaxın qara mal var. Bir haradasa mühafizə heyvanları, 2000-ə yaxın mühafizə heyvanları var. İtlər, çoban itləri var. Özlə biz bunları neyləyək? Torpaqların dövlət ehtiyacı üçün alınması haqqında Azərbaycan Respublikasının qanunu var. Orada abstrakt anlayış verilməyib, konkret göstərilib dövlət ehtiyacı nədir. Hal-hazırda burada heç bir dövlət ehtiyacı yoxdur. Torpağı alan orqan da ortada yoxdur. Yalnız ortada olunur ki, rayon icra hakimiyyətinin sərəncamıdır. Bir də ki, o da istinad edir Nazirlər Kabinetinin 22 sentyabr 2016-cı il tarixli 516S saylı sərəncamı. Həmin sərəncamda da göstərilir ki, bu torpağın yalnız təyinatı dəyişdirilib. Təyinat dəyişdirilibsə, bu icarə müqaviləsinin ləğv olunmasına əsas yaratmır. Torpaqların geri alınması haqqında qanunda öz əksini göstərir ki, deməli, burada icarəyə verən tərəfindən, icarəyə alan tərəfindən başqa üçüncü tərəfi məlum olmalıdır. Və onlarla birgə komissiya yaradılıb,
qiymətləndirmə, yataq üzrə dəyərləndirmə gedilməlidir. Bu əmlakların dəyərləndirməsi gedilməlidir. Bunların heç biri bu proseslərin gedmir. Çox-çox kəlbi bir şəkildə yəni nizamsız bazar qiymətləndirməsində də icra komissiya yaradılmadan yataqlarda heç bir dəyərləndirmə gedmədən icra hakimiyyətinin ən kiçik məmuru tərəfindən ayrı-ayrı sahibkarlar çağırılır, təzyiq göstərilir ki, bu sizə gəlin bu yatağı könüllü icra bu elə bir təşkilatdır ki, siz məcbursunuz bundan imtina eləməyə. Eləmədiyiniz halda sizə nə verilirsə onu götürmədiyiniz halda sabah kontipli traktorla gəlib o da sökülüb töküləcək qırağa. Ən dəhşətlisi isə budur ki, Şamaxı rayonu icra hakimiyyəti tərəfindən hüquqları tapdalanan fermerlər içərisində şəhid anası Gülüstan xanım da var. O bildirir ki, icra hakimiyyətinin Hafiz, Ağa Mustafa, Qasım adlı əməkdaşları başçının göstərişi ilə zor tətbiq edərək, onun da torpaqlarını əlindən almağa çalışırlar. Yeməyə yer versin, imkan eləsin. Mən damandı sizə. Yeməyə yer versin, dövlətimi saxlayım. Yeməyə dövlətimi saxlamağa, qaçmağa, təzməkə gedib yer almağa qədər pulumu versin. Nə puldur məhv o görkəsi? Dövlətin yeridir, yer haqqısını vermişəm, indi məhv çıxardır. Yeməyə yer versin, yeməyə əməlli kömək eləsin. Fermerlərin şikayətlərini diqqətdə saxlayacağıq və qarşı tərəf kimi Şamaxı rayon icra hakimiyyətinin mövqeyini işıqlandırmağa hazırıq. Samir Feyruzov, Cəlil Rəcəbli, Səs TV.